Salam dəyərli izləyicilər, bugün mən sizə Güvən Nəşri tərəfindən keçirilmiş 9-cu sinflər üçün imtihanın 1-ci qrupun variant B-nin suallarını cavab verəcəm. Başlayaq ilk sualımızdan. İlk sualın həllinə keçmişdən əvvəl bir şey qeyd edeyim. Kanala abunə olmağı, videoları like etməyi unutmayın. İlk sualımız belədir. İfadəsini sadələşdirin. Sürətdəki ifadə 3x kvadratı plus 7x çıx 6. Bunu vurulara ayırsa bu bərabərdir 3x çıx 2 və x plus 3 deməkdir. Sürətdəki ifadə buna bərabərdir. Buna yerinə yazsa 3x çıx 2, x plus 3 bölünsün. Məxrəzdə orta vuruq 2-ni 2 çıxarsa 3x çıx 2 qalır. 3x çıx 2-ləri ixtisar olunur. Cavabımız qalır x plus 3-ün 2-yə nisbəti. Cavab A variantı. İkinci sualımız, şəkilə əsasən x-i tapın. İndi 30 dərəcə, 90 olduğu üçün burada olur 60 dərəcə, burada olur 60 dərəcə. Böyük düz bucaqlı üç bucaqda 90-ın qarşısı 36-dır. 90-ın qarşısı 36-dırsa, 30-un qarşısı, yəni bu tərəf olacaq onun yarısı, yəni 18. Burada olacaq 18. İndi 30-un qarşısı 18-dirsə, 500 bucaqlı üç bucaqda 60-ın qarşısı, yəni bu hissədə olacaq onun kökdə 3 misli. 18 kökdə 3. İndi keçirəm balaca düz bucaqlı 3 bucağa. 60-ın qarşısı 24. 60-ın qarşısı 24 isə 30-un qarşısına 20 deyirəm. 20 tapıram. 30-un qarşısını tapmaq üçün 60-ın qarşısını, yəni 24-ü bölməliyəm kökdə 3-ə. Da qoşmasına vururam. 24 kökdə 3. Kökdə 3-ü kökdə 3-ə vuranda 3. Bu da bərabər 8 kökdə 3. İndi 20 oldu 8 kökdə 3. Kiçik düz bucaqlı 3 bucaqda 30-un qarşısı 8 kökdə 3-dür. Ona görə 90-ın qarşısı olacaq 12 misli. Yəni bu hissə qırmızı xəndə göstərdiyim. Bura olacaq 20-in 2 misli. Yəni 20-də 8 kökdə 3 olduğu üçün bura olacaq 16 kökdə 3. Ümumi 18 kökdə 3 olduğu üçün x-imiz olacaq 2 kökdə 3. Üçüncü sual. Sinifdəki şagirdlərin hər biri ən azı bir xaric dili, ingilis və ya rus dili öyrənir. Şagirdlərin 64% ingilis dilini, 48% rus dilini, 3 nəfər isə hər ikisini öyrənirsə, şagirdlərin ümumi sayını tapın. İndi bu sinifdəki şagirdlərin Venn diaqramı vasitəsilə göstərsək, deməli, ingilis dili və ya rus dili, ingilis dili və ya rus dili. İndi 64% ingilis dili 48% rus dilini öyrənir. Ona görə də 48 ilə 64-ü toplasam eləyir 112. 112. Deməli 112% çıxır. Amma sinifin ümumi faizi 100%-dir. Deməli 112-dən 100-ü çıxsam olur 12%. Deməli 12%-i hər iki dili öyrənir. Hər iki dili öyrənən 3 nəfərdir. Deməli, 3 nəfər 12%-dirsə, sinifdəkilərin ümumi sayı da 100%-dir. 100% də x. Onda çarpaz vursaq, x vur 12, 3 vur 100. 3-dən 12 ixtisar olunur. Burada 1, burada 4. 4x bərabərdir 100-ə, x bərabərdir 25. Deməli, şagirdlərin ümumi sayı 25-miş. Dördüncü sual, x plus y bərabərdir mənfi 2 və x y bərabərdir 6 olarsa ifadəsinin qiymətini hesablayın. Birinci mütərəzənin içərisində orta məhrəz x, y idi. Onda alır y çıx x. Bölünsün, ikinci mütərəzənin içərisində orta məhrəz x, y idi. Sürətdə alır y plus x. Kəsri kəsə bölmək üçün birincini İkincinin tərsinə vururuq. Vurulsun ikincinin tərsi. X, Y, bölünsün. Y plus X. X, Y-lər ixtisar olunur. Qalır. Y çıx. X, bölünsün. Y plus X. Y plus X-in cəmi verib mənfi 2. Bura mənfi 2. X, Y verib 6. Bizə isə Y çıx X-dir. Deməli, bu da olacaq mənfi 6. Mənfi 6-nın mənfi 2-nin nisbəti cavab olacaq 3. Yəni cavab D variantı.
Beşinci sual. Ədədi 160% artırsa bu ədəd neçə dəfə artar? Ədəd deyirəm 10. Bunu 160% artırıb. 10 üzərinə gəlirəm. 10'un 160%-i. Nə bərabərdir? 10 üstəyəcəm. Burada sıfırlar silə bilərik. 10 üstəyəcəm. 16 alınır. Bu da bərabərdir 26. 10 idi, 26 oldu. Ona görə 26'nı 10'a bölürəm. Bu da olur 2.6. Deməli, 2.6 dəfə artıb. 6-cı sual. Aşağıdakı ədədlərin hansının tərsi ən kiçikdir? Müsbətlərə baxmağa ehtiyac yoxdur. Müsbətləri silirəm. Mənfilərə baxıram. Bunun tərsi -1/6. Bunun tərsi -1/4. Bunun tərsi -1/2. İndi hansının tərsi ən kiçikdir? Deməli, ən kiçik E variantının tərsi ən kiçikdir. Müsbətlərini müqayisə edəsək, müsbətlərindən ən böyüyü 1/2-dir. Amma mənfilərdə isə ən kiçik olur. Yəni, -1/2 daha kiçikdir. Yəni ki, bu -0.5-dir. Bu -0.25-dir. Bu da təqribən -0.4 belə gedir. Deməli, ən kiçiyi burada -0.5-dir. 7-ci sual. Diaqramda hər bir çoxluğa daxil olan elementlərin sayı verilmişdir. Yalnız 2 çoxluğa daxil olan elementlərin sayını tapın. Yalnız 2 çoxluq. Ya A və B-dir, burada 2-dir. Ya A və C-dir, burada da 2-dir. Ya da B və C-dir, burada da 4-dir. Yalnız 2 çoxluğa daxil olan elementlərin sayı. 2+2+4. Cavab olur 8. D variantı. 8-ci sual. Perimetri 96 cm olan bərabər tərəfin 3 bucağının orta xəttini tapın. Perimetrin tərəfini 3 müstəridir. 3A bərabər 96. Tərəf oldu. 96'ını 3'ə bölsəm 32. Orta xətt isə paralel olduğu tərəfin yarısıdır. Orta xəttdə 32'nin yarısı olur 16. Yəni cavab C variantı. 9-cu sual. Uyğun tərəfləri perpendikular olan alfa və beta bucaqlarının tənbəyənləri perpendikulardır. 2α+β 228 dərəcə olarsa betanı tapın. İndi tənbəyənləri perpendikulardırsa deməli onlar eyni adlı olacaq. Deməli alfa betaya bərabərdir. Onda alfa yerinə beta yazacağım burada. 2β+β bərabər 228 dərəcə. 3β bərabər 228 dərəcə. Hər tərəfi 3-ə bölsəm deməli eləyir neçə? 76 dərəcə. Yəni cavab C variantı. 10-cu sual. X 12 və Y 4 olarsa ifadəsinin qiymətini hesablayın. İfadənin açışını yazıram. Yerinə qoyub da hesablaya bilərsiniz, amma bunun açışını yazıram. x² + 2xy + y² + 4xy. Bu bərabərdir x² + 2xy + y². Bu da bərabərdir x + y². x 12-dir, 12, üstəli y 4-dür, 4-ün kvadratı. Bu da bizə verir 16-nın kvadratı, bu da verir 256, yəni cavab Y variantı. 11-ci sual, K/A düzgün kəsri, K-nın hər bir natural qiymətində sonlu onu kəsri olarsa, A aşağıdakılardan hansı ola bilər? Deməli, K A-dan kiçikdir, düzgün kəsirdir. İndi 30 qoysa, deməli K bölünsün 30 olacaq. İndi məxrəzdə problemerada nədir burada? Məxrəzdə 3-dür. Yəni 3 × 2 × 5 deməkdir. Deməli bu K-nın hər bir natural qiymətində sonu olmayacaq. Deməli K-nın elə qiymətləri olacaq ki, 3 ixtisar olmayacaq və bu sonsuz olacaq. Deməli A variantı getdi. B variantı K/32. 32 hamısı 2-lərdən ibarətdir. 2 və 5 onda problem olur. Hamısı 2-lərdən ibarət olduğu üçün burada K-nın istənilən qiymətdə bu sonu onu kəsir olacaq. Yəni cavabımız B variantı. C-də 17 problemdir. Yəni K-nın 17 qiymətində. D-də 9 problemdir. Y-də 19 problemdir. 12-ci, 3 bucağın tərəflərindən birincisi 5, ikincisi isə 3 cm varsa, üçüncü tərəfin ən kiçik tam qiyməti tapın. 3 bucağın istənilən tərəfi, digər iki tərəfin cəmindən kiçik, fərqinin modulundan isə böyükdür. Fərqinin modulu elə 2, x, burada 8.
Üçüncü tərəfin hansı tam qiyməti? Hansı tam qiyməti? Bu bərabərsiz ödəyən qiymətdir. O da 3-dür. Yəni cavabımız C variantı. 13 4AB bərabərdir 3AC, o da bərabər 2BC olarsa A böl B böl C nisbətini tapın. Bu tipdə sualları necə həll olunur? Hər birini bir bölünsün ABC vuracaq. Birincini vuranda AB-lər gelir, məxrizə C qalır. 4 bölünsün C bərabərdir. İkincisi burada AC-lər gedir, B qalır məxrizdə. Sürətdə də 3. Üçüncüsünü vursam, B-cilər gedir, sürətdə 2 qalır, məxrizdə A. Deməli, A-mız 2K-dır, B-miz 3K-dır, C-miz 4K-dır. Onda nisbətləri olacaq, qalar gələcək 2, 3, 4 nisbətində. Yəni, cavab A variantı. 14-cü sual, ifadəsini sadələşdirin. Deməli, birinci, A kub plus 1 kubu deməkdir. A kubu plus 1-in kubu. Çıxılsın, A-nı vurub içəri atsa, A kubu çıx A. A kubuları gedir, 1 çıx A. Yəni, cavab E variantı. 15-ci sual, 3 bucağın daxili bucaqları 1-3-5 nisbətində olarsa, ən böyük daxili bucağını tapın. Deməli, nisbətləri 1-3-5-dir. Deməli, biri x-dir, biri 3x-dir, biri də 5x-dir. 3 bucağın daxili bucaqların cəmi 180-dir. Bunların cəmi x üzəri 3x, üzəri 5x olmalıdır 180 dərəcə. 9x bərabərdir 180 dərəcəyə, x bərabərdir 180-i 9-a bölsəm 20 dərəcə. Ən böyük daxili bucaq 5x-dir. 5 vurulsun 20 dərəcə, bu da olacaq 100 dərəcə. Ən cavab Y variantı. 16. 5 rəqəmli ədəd 3-ə tam bölünərsə A plus B cəmi başlıqlar hansı ola bilər? Ədədin 3-ə bölünməsi üçün rəqəmləri cəmi 3-ə bölünməlidir. 3 onsu da 3-ə bölünür, bunu silirəm. 4-dən 7-nin cəmi 11 eləyir, 11. 3-ə bölünməsinə qalıq burada 2-dir. 2-dən aynən beni götürəcəm. Yəni A plus B plus 2. İndi bunu 3-ə bölünməsi üçün A plus B plus 2 cəmi 3-ə bölünməsi lazım. Hansı ola bilər? 12 versəm yerinə 12, A plus B yerinə 12 qoysam 14 eləcə bölünməz. 13 qoysam A plus B yerinə A plus B, 13 qoysam bölünür. Cavab B variantıdır. Opsiyada yoxlayam. 14 qoysam bölünməz. 15 qoysam yenə bölünməz, 17 qoysam yenə bölünməz. 16, üzr istəyirəm, 17-ci sual. A kvadratı plus 1 bərabərdir 3A. Bizə də bu ifadənin qiymətini soruşur. Bunun hər tərəfini, bərabərdən hər tərəfini A sıfırdan fərqli. A-ya bölsəm, alınır A üstəyə 1 bölsün A, bərabərdir 3. Hər tərəfin kvadratını alsam, A üstəyə 1 bölü A-nın kvadratı, bərabərdir 3-ün kvadratı. Birincinin kvadratı A kvadrat, üstəyir hasilərin ikincisidir 2, üstəyir ikincisinin kvadratı 1 bölü A kvadrat, bərabərdir 9. İlkini sağa getirsəm, A kvadrat, üstəyir 1 bölü A kvadrat, bərabərdir 9-dan 2 çıxanda 7. Cavabımız 7 bərabərdir. 18. Ədəd oxunda verilmiş nöqtələr arasındakı məsafəni tapın. Verilmiş nöqtələr arasındakı məsafə onların fərqini moduluna bərabərdir. İndi böyükdən balacağım çıxdığım üçün modulu yazmayacağım. 6-dan onda 2 çıx, 2-dən onda 4. Bu da bərabərdir. Deməli, 8, 3. 3-dən onda 8. Yəni cavab C variantı. 19. İfadəsinin fırqını ayırır. X kvadrat çıx Y kvadrat. Üstəyir 2X plus 1. Bunu necəm? X kvadrat, üstəyir 2x plus 1-i bir qruplaşdıracaq. Çıx, y kvadrat. Bərabərdir. Bu ifadə x plus 1-i kvadratı deməkdir. Çıx, y kvadrat. Bu da bərabərdir. Bir dəfə fərqi, bir dəfə də cəmləri. Yəni, müxtəsər olmaq üçün A kvadrat çıx, B kvadrat. A çıx, B, A plus B. Bunu da belə yazsaq, deməli, dəyişənlərin yanaşı yazsaq, x çıx, y plus 1, x plus y plus 1. Deməli, x çıx y plus 1, x plus 1. Cavab C variantı. X çıx y plus 1, x plus y plus 1. 20-ci sual. A, B-yə paralel olarsa, şəkil əsasən alfa bucağını tapın. Alfa bucağı onların cəmidir. 5-dən 35-in cəmi. Bu da eləyir
45 ile 15, 35 ile olsa 80 derece. Cevap C variantı. Başka necə yaza bilərik? Bu alfanın təpə nöqtəsindən paralel bir nüsxə keçirsə, 45 dərəcələrin bura çarpazı olacaq, daxili çarpazı, burada 45. 45. Sonra 35 ilə bu aşağı tərəf daxili çarpazı, burada 35 olacaq. Artıq alfa gördü ki, 45-35'in cəmidir. 21. Deməli, 72 və 87 ədədlərini kaya böldükdə, yəni 72 ilə 87 kaya böldükdə, qalıqda uyğun olaraq 2 və 3 alınır. K-nın ən böyük qiymət tapın. Deməli, 72-dən mən 2 çıxsa 70. 70 kaya tam bölünəcək. 87-dən də 3-ü çıxsa 84. 84-dən kaya tam bölünür. K-nın ən böyük tam qiymətini soruşduğu üçün, deməli, bunu bir şey bu şəkildə yazın. Hər ikisi kaya tam bölünür. K-nın ən böyük tam qiymətini soruşduğu üçün, mən bu 70-84-də hesab olmalıyam. Bu da bərabərdir. Hər ikisi 14-də bölünür. 14 çıxadan qabağa. Əbob. Burada 5, burada 6. 5 ilə 6-nın əbobu qarşı sada olduğu üçün 1-ə bərabərdir. Və cavab 14. Deməli, K-nın ən böyük qiyməti 14-dür. Cavab D variantı. 22. Oturacağı 32 cm və yan tərəf 21 cm olan bərabərlə üçbucağın ağırlıq mərkəzindən oturacağına qədər məsafəni tapın. İndi bərabər yanlı üçbucaq çəkirəm mən burada. Bərabər yanlı üçbucaq. Yan tərəf 20. Burada 20. Oturacaq da 32-dir. Onda təpədən hündürlük çəksəm, həm də bu median olacaq, həm də tənbirən olacaq. Median olduğu üçün oturacaq yarıya biləcək. 16, burada 16. İndi bu üçbucaq ağırlıq üçbucaqda, yəni A, B, C və H deyirsəm, AHC düz uzalı sıralarında 16-20 pifavor ədədləri belə 12-dir. Yəni 12-16-20-dir. Medianların kəsişmə nöqtəsi, yəni ağırlıq mərkəzi adlanır bura. Buradan bura C desəm, C hasış olsun. Yəni ağırlıq mərkəzindən oturacağına qədər olan məsafə. Medianlar kəsişmə nöqtəsində təpədən başlayaraq 2-nin 1 nisbətində bölünür. Yəni bura K-dırsa, bura olacaq 2K. Bizdən K-nı soruşur. 3K, yəni 2K, K-nın cəmi 3K. 3K-mız 12-dir. K olacaq 4. Bizdə də K-nı soruşur. Yəni cavabımız 4-ə bərabərdir. 23. Uyğun tərəfləri paralel olan bucaqlardan birinin yarısı digərinin kimisi də bərabərdir. Bu bucaqları ikisini tapın. İndi biri x deyirəm, birinə y deyirəm. Birinin yarısı, məsələn, x-in yarısı digərinin kimisidir. Yəni 2 y-ə bərabərdir. Buradan alınır ki, x bərabərdir 4 y. X, y-nin 4 misli, deməli bunlar müxtəlif halıdır. Müxtəlif halı olanda cəmləri 180-dir. 180. Onda x-in yerinə mən 4 y yazsam, 4 y plus y bərabərdir 180 dərəcə, 5 y bərabərdir 180 dərəcə, 1 y bərabərdir 180-i 5-ə bölsəm 36 dərəcə. Bizdən kiçik soruşur, kiçik ilə 36 dərəcə olacaq. 24. A-nın hansı qiymətlə ifadənin mənası yoxdur? İfadəsinin mənası olmaması üçün kəsirdir. Məxrəci 0 olması lazım. Yəni 2A çıxı 6 bərabər 0 olanda bunun mənası yoxdur. 2A bərabərdir 6-ya, A bərabərdir 3. Deməli, A-nın 3 qiymətində bunun mənası yoxdur. 25. A tam ədədinin tərsinin 4 misli. Tərsi 1 bölü A-dır, 4 misli bu 4. Tərsinin 4 misli də tam ədədi olarsa, A-nın mümkün qiymətlərinin sayını tapın. Bu bərabərdir 4 bölü A. Həm bu tamdır, həm də bu ifadə tamdır. Tam, hər ikisi tamdır. Deməli, 4A-ya bölünməlidir ki, nəticə tam olsun. A-nın özü də tamdır. Deməli, 4-ün A-ya nisbəti tam olması üçün 4A-ya bölünməlidir. Deməli, A ola bilər. Plus minus 1, plus minus 2 və plus minus 4. A-nın mümkün tam gələn sayı. Sayı soruşduğu üçün cavab olacaq 6. Hər əsindən 2 nədir? Cavab 6-dır. 26-cı sual. Hiptonuzu 18 cm olan bərabər yanlı düz bucaqlı üçbucağın kiçik hündürlüyü tapın. Bərabər yanlı düz bucaqlı üçbucaq çəkirəm. Bərabər yanlı. İndi kiçik hündürlüyü deyəndə böyük tərəfə çəkilmiş hündürlükdür. Böyük tərəf burada hiptonuzdur. Buna görə hiptonuz hündürlüyü çəksəm, bərabər yanlı olduğu üçün hiptonuzu yarıya böləcək. Hiptonuzu yarıya böləcək.
Neftun ziyarət edildiyi üçün həm də meydan olacaq. Düz buzağı hiçbir şey olur. Düz buzağı təpəsini çəkmişim meydan. Həm də Neftunun yarısıdır. Neftunun yarısı. Neftun 18'dir. Bura 18 isə deməli bura 9, bura 9. Bura 9 olduğu üçün burada olsa 9. Deməli ikisi hündürlük 9 cm'dir. 27-ci sual. Tərəfi 12 cm olan bərabər tərəfli üçün üçün uyğunluğu müəyyən edin. Yəni uyğunluğu tapın. Birinci sual median. Bərabər tərəfli üçün üçün median hündürlük təmbülə hansı birinə bərabərdir? Və tərəfin köklüyü 3 müsdür, bölü 2-yə bərabərdir. Tərəf 12'dir. 12 köklə 3 bölü 2. Oldu 6 köklə 3. Yəni 1'e A variantı. Daxilində çəkin çəkin radiusu. Alaca yer bərabərdir. A köklə 3 bölü 6. A köklə 3 bölü 6. Tərəf 12 olduğu için 12 köklə 3 bölü 6. Bu da eləyir 2 köklə 3. 2 köklə 3. Yəni Y variantı. 2-yə variantı. Xarici çəkin radiusu 3. Böyük yer balaca yerin 2 mislidir. 2 misli. Yəni o da olacaq 4 köklə 3. Bəli, cavab B variantı. Bu şəkildə. Növbəti suallarımız situasiyaya aid suallardır. 28, 29, 30. Situasiya belədir. Cəmi 48 nəfər turist, 12 nəfər uşaq və 4-5 nisbətində olan qadın və kişilərdən ibarətdir. İstirahat zonasında çadır qurmaq istəyən turistlər çadırın dayanıqlığını artırmaq üçün təpə B nöqtəsindən bağlanmış BD dəmir məhdilimiqla yerə bərkitməyə çalışırlar. Yəni burada. Çadırın girişi bərabər yanlı üç bucaq formasındadır. Çadırın girişi formasındadır. A və BC bərabərdir. Və onun oturacağının uzunluğu 3 metrdir. Uzunluğu 3 metrdir. İndi bizdən birincidə 28 dənə soruşur. Qadın turistlərin yaşlarının ədədi ortası 33, uşaqların 10, kişilərin isə 42-dir. Bütün turistlərin yaşlarının ədədi ortasını tapın. İndi 48 nəfər turist var idi. 48. 12 nəfəri uşaqdır. 48-12. 36 nəfəri böyükdür. İndi burada kişilər və böyüklər də kişilər və qadınlardan ibarətdir. Və 4-5 nisbətindədir. Deməli, 4-5 nisbətindən qadın və kişi. Deməli, qadınlar 4 qadı, kişilər də 5 qadı. Deməli, 9 qadı bərabərdir 36-ya. K çıxır buradan 4. Kaç çıxır? 4. Deməli, qadınların sayı 16, 4 dəfə 4, 16. Kişilərin sayı 5 dəfə 4, 20. Uşaqların da sayı 12. İndi, qadın turistlərin yaşlarının ədədi ortası 33. Ədədi ortası 33-dir, onda yaşları cəmi 16 vur 33. İşte kişilərin isə 42-dir. Ədədi ortası 42. Ona görə də yaşları cəmi 20 vur 42. 20 kişidir. Uşaqların yaşları ədədi ortası 10-dur. 12 uşaq olduğu üçün yaşları cəmi 12 vur 10. 12 vur 10. Bölünsün ümumi turist sayısı. Ümumi turist sayısı da 48-dir. İndi bunları hesablayıb bölməliyim, cavabı almalıyım. Deməli, 42-ni vurmalıyam. Üzr istəyirəm, 42-ni yox. 16 vurulsun 33. Üstə gəl, 20 vurulsun 42. 20 vurulsun 42. Üstə gəl, 12 vurulsun 10. Bərabərdir. 1488 bölü 48. Bunu da 48-ə bölməliyəm. Cavab çıxır 31. Yəni, bütün turistlərin yaşlarının ədədi ortası 31-ə bərabərdir. Keçirik ikinci sualımıza. 29-cu sual. Çadırın girişinin oturacağı, yəni AC, yan tərəfindən 20% çox olarsa, 20% çox. Yəni, yan tərəfə, mən A desəm, yan tərəfə A desəm, yan tərəfə A 100% isə, oturacaq 3 olacaq 120%. 120%. Ola bilə çarpaz vursam, A vur 120 bərabərdir 3 vur 100. 3 vur 100. Bu
Burada ixtisar olunur 20'ye. Burada 5, burada 6. 6'a bərabərdir 15'e. A bərabərdir 2'den 15. Deməli, yan tərəf 2'den 15'dir. Yan tərəf 2'den 15. İndi bərabər yanlı olduğu üçün təpədən o tərəfə çəkmiş hündürlük buranı yaraya bilir. Yəni bura olacaq 1.5, burada olacaq 1.5. Və H desəm, H kvadrat bərabərdir. H kvadrat bərabərdir. H kvadrat bərabərdir. 2.5'in kvadratı çıx 1.5'in kvadratı. Yəni düz bucaqlı üç bucaqlı BYC. Katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. Bilməyən katetin kvadratı hipotenuzun kvadratından digər katetin kvadratını çıxartmalıyam. Bu da bərabərdir. 6'dan 125 çıx 2'dan 125 bölür 4. Deməli H 2'yə bərabərdir. Yəni hündürlüyü oldu 2. Keçirik növbəti 3-cü suala, yəni 30-cu suala. Yəni situasiyanın 3-cü suala. 30-cu suala. Deyir, dəmir məftili çadırın girişinin BC tərəfi ilə, BC tərəfi ilə, yəni BD-nin BC-nin 90 dərəcə 90 dərəcəli bucaq əmələ gətirməsi üçün MX Y nöqtəsindən neçə metr məsafə vurmaq lazımdır? Yəni bizdən elə bil ki, bu məsafəni soruşur X. Baxıram, düz bucaqlı üç bucaqdır. Düz bucaqlı üç bucaqdır. Bura 90'dır. Bura B, bura C, bura D, bura Y. Bura 1.5'dir. H bura 2'dir. Burada soruşur, burada X. Düz bucaqlı, düz bucaqlı, üç bucaqlı, düz bucaq təpəsindən çəkilmiş hündürlüyün kvadratı. Bərabərdir, onun hipotenuzdan ayırdığı hissələrin hasılı 1.5'dən x'in hasılı. Hündürlük 2 olduğu üçün, 2 olduğu üçün 2'nin kvadratı eləyir 4, bərabərdir 1.5 vur x. Hər tərəfə ona vursam 40 bərabərdir 15x. Hər tərəfə 5'ə bölsəm 3x bərabərdir 8, x bərabərdir 3'də 8 metr. Yəni cavabımız 3'də 8 metr.